Prezident İlham Əliyev Ceyhun Bayramovu Xarici İşlər Naziri təyin olunması ilə əlaqədar video formatda qəbul edib. Prezident İlham Əliyev Ceyhun Bayramovu Xarici İşlər Naziri təyin olunması ilə əlaqədar video formatda qəbul edib. Dövlət başçısı qəbulda çıxış edib, bildirib ki, Azərbaycanın xarici siyasəti ilə bağlı dəfələrlə əsas istiqamətlər müəyyən edilib və bu haqda açıqlamalar verilib. Bizim xarici siyasətimiz açıqdır. Prezident İlham Əliyev Xarici İşlər Nazirliyində mövcud olmuş xoşagəlməz halların aradan qaldırılması və həyata keçirilməsi zəruri olan tədbirlər barədə tapşırıq və tövsiyələrini verib. İlk növbədə nazirlik sistemində vəziyyət sağlamlaşdırılmalıdır. İlk növbədə təhlil aparılmalıdır. Nöqsanların aradan qaldırılması üçün əməli tədbirlər görülməlidir. Kadr siyasətində şəxsi tanışlıq, rəğbət, dostluq əlaqələri yox. Kadr siyasətində peşəkarlıq, vətənpərvərlik və milli dəyərlər əsas olmalıdır. Peşəkar, vətənə bağlı olan, bilikli və Azərbaycanın maraqlarını layiqincə müdafiə edə bilən kadrlar önə çəkilməlidir. Nazirlikdə müxtəlif idarələr arasındakı, o cümlədən rəhbər işçiləri arasındakı koordinasiya işləri lazımı səviyyədə təmin edilməlidir. Və nazirliyin fəaliyyəti üçün əlavə tədbirlərin görülməsi haqqında sizdən təkliflər gözləyəcəm. Bizim xarici nümayəndəliklərdə görülən işlər ciddi təhlil edilməlidir. Səfirliklərin işinin səmərəlilik əmsalı müəyyən edilməlidir. Bəzi hallarda bizim xarici səfirliklərimizdə çalışan insanlar öz işinə laqeyd yanaşırlar, passiv olurlar. Ölkəmizin maraqlarını lazımı səviyyədə müdafiə edə bilmirlər. Ölkəmizin maraqlarını təmin edə bilmirlər. Ölkəmiz haqqında reallıqları geniş ictimaiyyətə çatdıra bilmirlər ya da ki, bunu etmək istəmirlər. Vaxtaşırı Azərbaycana qarşı ünvanlanan şər böhtən xarakterli iradlara lazımı cavab verə bilmirlər ya da ki, bunu etmək istəmirlər. Ona görə bütün bu məsələlər əlbəttə ki, sizin gündəlik fəaliyyətinizdə önəmli rol tutmalıdır. Və bizim xarici nümayəndələrimiz, diplomatlarımız ölkəmizin maraqlarını tam təmin etməlidirlər. Mən deyə bilərəm ki, bizim xaricdə fəaliyyət göstərən diplomatlarımızın əksəriyyəti yüksək kriteriyalara cavab verir. Ancaq ilk növbədə vəziyyət təhlil edilərkən nöqsanlara fikir vermək lazımdır. Xarici səfirliklərimiz xaricdə yaşayan Azərbaycan icmaları ilə, xaricdə fəaliyyət göstərən Azərbaycan icmaları ilə sıx əlaqədə olmalıdırlar. Diaspor təşkilatlarının koordinasiya işinə öz töhfəsini verməlidir ki, həm diaspor təşkilatları, həm səfirliklər Azərbaycanın maraqlarını və Azərbaycan reallıqlarını çatdırsınlar, Azərbaycan maraqlarını təmin etsinlər. Mən demişəm ki, bizim diplomatiyamız hücum diplomatiyası olmalıdır. Milli maraqlar tam təmin edilməlidir. Ancaq bir çox hallarda bunun əksini görürük. Görürük ki, razılaşma prinsipi əsas tutulur. Öz maraqlarını kənara qoyub, kiminsə xoşuna gəlmək üçün səylər göstərilir. Bu haqda bir çox məlumatlarım var. Ona görə siz bu məsələləri nəzərdə saxlayın və bizə elə diplomatik kadrlar lazımdır ki, həm peşəkar olsunlar, milli ruhda olan adamlar olsunlar, milli dəyərlərə bağlı olsunlar və bizi müdafiə edə bilsinlər, ölkəmizi müdafiə edə bilsinlər.